Allah, salam aleykum. Şəmkir maşın satışı 313 səhifənin daimi sakinləri, hər birinizi salamlayıram. Gününüz uğuru, bərəkətli olsun. 6 iyun 2026-cı il səhifəmizə belə bir maşın müraciət eləyib satılması üçün. Maşın 2010-cu il. İndi bəri başdan deyirəm, maşının qətiyyən udarı vuruğu yoxdur. Sadəcə qavaq kapot, kurlo dəyişib vəssalam. Maşında qalan hər bir şey, bütün detallar zavod özünüdür. Bakavina bez kraskadır. Kraskası qəşəng, təkərləri yaxşı, sənədlər hamısı qaydasında, maşın da şəxsin birbaşa öz adınadır. Maşın 2010-cu ildir. Gördüyünüz kimi salon səliqəli, sənədlər hər bir şey qaydasında, zavod öz sidena çıxolları yerindədir. Heç bir problemi yoxdur. Motor yağ yemir, karofka 5 atmır, səs eləmir. Mostu da ürəyiniz istəyən. Maşın 7800 manata təklif olunur. Bir dənə köməkliyi ilə qardaş baqaja çaq. 7800 manata təklif olunur. Real alıcıya endirim var. Maşının hər bir yerini sizə dəqiqliyinə göstərirəm ki, biləsiniz ki, maşında nə var, nə yox. Bax gördüyünüz kimi zavod. Gördüyünüz kimi zavod. Yenə deyirəm, bir kurlo kapotdur. Maşında yenə deyirəm, qətiyyən udar yoxdur. 7800 manata təklif olunur. Real alıcıya endirim var. Kurloların altını görürsünüz. Zavod öz tarsovkasıdır. Rəng dəyməyib. Maşını da motorxanasını indi sizə təqdim eləyirəm. Bu da maşının motorxanası. Səliqəli, gördüyünüz kimi Bakavina öz yerində, öz kraskasıdır. Bilənlər bilir. Gördüyünüz kimi öz rəngi, öz yeridir. Bax görürsüz, ekran yerinə kimi hamısı Zavoskoy özünküdür. Bir sözlə 2010-un qara rəngdə 7800 manata təklif olunur. Real alıcıya endirim var. Mostu qətiyyən səs eləmir. Motor yağ yemir, karofka atmır. Sənədlər də hamısı qaydasındadır. Maşın birbaşa şəxsin özünədir. 10 ilə yaxındır ki, özündədir. Maşın təklif olunur 7800 manata. Sahibinin əlaqə nömrəsi 051 995 Dən yaxın gəl narahat olmusunuz düşmüsən. 495 051 490 495 70 25. 70 25 495 70 25 051 495 70 25 sahibinin əlaqə nömrəsidir. Zəng eləyib suallarınızı verə bilərsiniz. Real ciddi alıcı.